Sizi salamlayıram değerli izleyiciler. Bu günləri Yasamal rayon ərazisində paltaryuyan təmiri ilə əlaqəli yaxınlaşacağıq. Üçlərimizin paltaryuyanı Beko markalı paltaryuyandır. Narahatçılıq qapı ilə əlaqəlidir. Qapının bağlanıb və yaxud da açılmaması ilə əlaqəlidir. Və ünvana yaxınlaşıb nasazlığı yerində nəzarət edib həll etməyə çalışacağıq. Bizi izləmədə qalın. Ümumiyyətlə, paltaryuyanda ilk işə düşən mexanizm paltaryuyanın qapı hissəsidir. Hər zaman nəzarət etmək lazımdır. Bəzən paltaryuyan işə düşmədikdə baxmaq lazımdır. Ola bilər ki, qapı yaxşı bağlanmasın. Bu səbəbdən də paltaryuyan işə düşməyə bilər. Və yaxud da çalışın, paltaryuyan iş rejimini tam bitirməmiş qapısına güc edərək qapını açmağa çalışmayın. Yəni, əks halda nasazlıq yaranma ehtimalı yüksək olur. You're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away, as you fade away. Yeah, I'm about to fade away, cause every time I wake. Artıq paltaryuyanımızın qarşısındayıq. Yoxlama zamanı məlum oldu ki, qapı dəstəyi sıradan çıxıb və bu səbəbdən də qapı açılmır. Biz onu daxildən açaraq qapı dəstəyini yeniləyəcəyik. Gördüyünüz kimi dəyərli izləyicilər, paltaryuyan maşının qapısı ön panelə 2 şuruf vasitəsilə bərkidilib, yuxarı hissədən və aşağı hissədən. Biz hər 2 şurufu açaraq paltaryuyan maşının qapısını çıxaracağıq. Qeyd etmək istəyirəm ki, qapı dəstəyini dəyişmək üçün paltaryuyanın qapısı ön paneldən mütləq şəkildə çıxmalıdır. Artıq qapı dəstəyi yeniləndi, bu səbəbdən qapı rahat şəkildə açılır və bağlanır.